Bu sujetdə kimdən bəhs olunur, kimin emalatxanasının qonağı olub? Gənc və istedadlı rəssam Aynur Rüstəmovan emalatxanasında olub. Nədən bəhs olunacaq? Mövzu bəllidir. İncəliklər isə nədən ibarətdir? İndi müəyyən edərik birlikdə. Rənglər könlümüzdən keçir isti sərin küləklər kimi. Nəğmələr, sözlər, səslər qəlbimizə dolur müxtəlif rənglər kimi. Rəssamların xəyal dünyası rəngli, qəliz, bir o qədər də zəngindir. Rəsim duyğuların cilalanmış portreti həm də mənzərəsidir. Bu dəfə gənc rəssam Azərbaycan Rəssamlar İttifaqının üzvü Aynur Rüstəmovanın emalatxanasında qonaq oldu. Bir rəsmin, bir əsərin başa gəlməsi üçün bütün rənglər, çalarlar istifadə olunur. Amma deyə bilərəm ki, ağ rəng yağlı boyada daha üstünlük edir. Çünki ağ boya olmasa, ağ rəng olmasa, rənglərin bir-birinə qarışdırılması çox çətin ola bilər. Mən daha çox təbiəti, dəniz mənzərələrini daha çox sevirəm çəkməyi. Gözəl olan hər bir şeyi çəkmək gözəldir. Əsas odur ki, o gözəliyi görəsən, duyasan. Qadın dünyasını, onun sirli-sehirli aləmini hər sənətkar özünə məxsus şəkildə ifadə edir. Bəstəkar ən həssas notlarla, şairlər ən hikmətli, bəzən də ən həssas fikirlərlə, kəlamlarla, rəssamlar isə ən hərarətli boyalarla vəsf edir. Qadın gözəllikdir, nəciblikdir, alilikdir. Bu özəl xüsusiyyətlər qadın dünyasında cəm olur. Gənc rəssam Aynur yaradılığında qadın mövzusuna daha çox üstünlük verib. Qadın çəkməyi çox sevirəm, çünki qadın özü gözəl bir varlıqdır. Qadın bəzən kədərli olur, sevinçli olur. Yəni, qadında hər bir mövzunu tapmaq olar. Emalatxana mənim duyğularım, mənim ruhum, boyalarım, rəsimlərim, mənə aid əşyalar. Yəni, divarlar belə mənim olan, mənə aid bir dünyadır. Mənim emalatxana, mənim sadiq dostumdur. Onun duyğuları, xəyal dünyası göy qurşağının rəngləri ilə boyanıb. Bu rənglər dünyasının palitrasından bəzən həzin, bəzən də ritmik melodiyanı duymaq olur. Axı rənglərin də öz səsi, öz ahəngi var. İstedad olan yerlərdə bax bu cür emalatxanalar yaranır və nəticədə sənət nümunələri ərsəyə gəlir. O ki qaldı gənclərə biz də onlar üçün imkanı yaradırıq Azərbaycan televiziyasında.